Bu gün Sabah rayon məhkəməsində Məmməd Əzizovun Azərbaycan Dövlət Televiziya Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti Milli Təhlükəsizlik Nazirinə qarşı məhkəmə işi üzrə hazırlıq iclası keçirildi və Məmməd Əzizov özü məhkəməyə gətirilmədi və Sabah rayon məhkəməsi də işə baxmaqdan imtina edir və o hesab edir ki, bu işə İnzibati İqtisad Məhkəməsi, yəni bir saylı Bakı İnzibati İqtisad Məhkəməsində baxılmalıdır və işi həmin məhkəməyə göndərilməsinə də qərarda çıxartdı. Çox güman ki, qərardan şikayət verəcək. Yəni artıq Bakı Apellyasiya Məhkəməsi bu işin hansı məhkəmədə baxılması ilə bağlı yekun qərar verməlidir və ümid edirik ki, sonda bizim işə mahiyyəti üzrə baxılıb yekun qərar çıxarılacaq. Əslində bizim tələbimiz haqlıdır, çünki məhkəmə qərarı olmadan Məmməd Əzizov narkotik aldatıcısı kimi göstərilib və bu da təqsir prezumpsiyası hüququnun, yəni konstitusiyon hüququnun pozuntusudur. Hər halda ümid edək ki, məhkəmə bizim xeyrimizə qərar çıxardar.